Bakı sesiyasının sonuncu günü panel müzakirələrlə başladı. Yekun sənədlər, qarşılıqlı münasibətlər, mədəniyyətlər arası diyalog bugünün əsas mövzularıydı. Tədbirin bağlanış mərasimində çıxış edən Xarici İşlər Naziri Ceyhun Bayramov sammitin gəncləri bir araya gətirmək, gənclər arasında diyaloga töhvə verərək mühüm mövzuların müzakirəsi üçün imkan yaratmaq baxımından effektiv platforma olduğunu bildirdi. Qoşulmama hərəkatının unikallığı ondadır ki, təşkilatın mövcudluğu dövründə sosial, iqtisadi, etnik, dini fərqliliklərə baxmayaraq, üzv ölkələr müxtəlifliklərin öhdəsindən gələrək birgə əməkdaşlığı sübut ediblər. Mən inanıram ki, gənclər öz ölkələrinin təmsilçisi olaraq vahid ideyalar naminə birləşəcək. 4 qitənin gənclərinin iştirak etdiyi sammit sabah Şuşada yekunlaşacaq və yekun sənədlərlə bağlı qərarlar mədəniyyət paytaxtında təsdiqini tapacaq. İntensiv və asan olmayan debatlardan sonra artıq razılaşma əldə etməyə yaxınıq. Sabah Şuşaya gedəcəyimizə görə həyəcanlıyam. Bu, Azərbaycan xalqının mədəniyyəti və irsini öyrənmək üçün fürsətdir. Hərəkata üzv olan 120 ölkədən 60-ının nümayəndələri buradadır. Gənclərin qloballaşan dünyada rolu kimi məsələləri müzakirə etdik. Gənclər şəbəkəsi üçün bu sammit çox vacibdir. 60-dan çox üzv dövlətin iştirakı ilə qoşulmama hərəkatı gənclər sammitinin paytaxtımızda keçirilməsi tarixi hadisə olaraq qiymətləndirilir. Qoşulmama hərəkatı təşkilatı dünyada BMT-dən sonra ikinci böyük təşkilatdır və qeyd etmək lazımdır ki, çox nüfuzlu bir təşkilatdır. Yəni, müasir beynəlxalq münasibətlərdə əsas rol oynayan beynəlxalq təsisatlardan biridir. Və belə bir təsisatın Azərbaycanda Gənclər sammitinin keçirilməsi, çox mükəmməl təşkilatçılıqla keçirilməsi Azərbaycan xalqı üçün böyük qürur vericidir. Qeyd edək ki, ölkəmiz 2023-cü ilin sonuna dək qoşulmama hərəkatına sədrlik edəcək. Səkinə Hacıyeva, Bağır Kərimov, ATV Xəbər.